Yuxu günlük rejimin ən önəmli hissəsidir. Yuxusuzluq xarici görünüşümüzlə yanaşı sağlamlığımıza da təsir edir. Təhqiqatlar yuxu rejiminin pozulmasının baş beyin üçün təhlükəli olduğunu müəyyənləşdirib. Yuxu rejiminin pozulması daha çox stresslə bağlıdır. Əgər şəxsin istər şəxsi həyatında, istər iş həyatında artıq stress davamlı şəkildə olursa, həmin şəxsdə yuxu və yemək pozuntuları yaranır. Yuxu rejiminin digər pozulması artıq rəqəmsal dünyada yaşadığımız üçün insanlar artıq öz mobil cihazlarından da daha çox zaman keçirirlər və bu zamanda təsir edir onun yuxu rejiminə. İstər-istəməz də yuxu rejiminin pozulması şəxsin başqaları ilə münasibətinə və başqaları ilə olan davranışlarına mənfi təsir göstərir. Çünki yuxusuz olan insanın əsəb sistemləri artıq qaydasında olmur və şəxsdə getdikcə psixoloji halın nizamsızlığı başlayır. Yaxşı yatmaq üçün düzgün qidalanmaya da diqqət etməliyik. Yatmağa getməzdən öncə qazlı su, kofe içmək, yağlı və yüksək kalorili yeməklər yuxunu qaçırır. Yuxu rejiminin düzgün qaydaya salmaq üçün disiplin çox önəmlidir. Yəni şəxs bəzən özünü məcbur etməlidir və bəzən də ehtiyac yaranarsa tibbi müayinə almalıdır və müalicə almalıdır. Daha sonra isə psixoloqa müraciət etməlidir ki, artıq şəxsin öz davranışları, şəxsin artıq yuxu ilə bağlı olan sadə dildə desək münasibəti nizamsızdır və bu nizamlardan götürmək üçün səbəbləri tapmaq üçün və səbəblərlə üzləşmək üçün mütləq psixi sağlamlıq mütəxəssisinə müraciət etmək lazımdır. Normal yuxu saatı minimum 8 saat olmalıdır. Az yuxu sağlamlığımıza ziyan olsa da, çox yatmaq da məsləhət deyil. Zenfira Rəcəb, Tural Məmmədov, Nərmin